SPEKA ölkələri azad edilmiş ərazilərdə aktiv fəaliyyət göstərirlər. Bunu İqtisadiyyat Naziri Mikayıl Cabbarov Bakıda Mərkəzi Asiya ölkələrinin iqtisadiyyatları üçün BMT-nin xüsusi proqramının həftəsi çərçivəsində SPEKA regionun qlobal miqyaslı rabitə qovşağına çevrilməsi mövzusunda keçirilən iqtisadi forumda deyib. Nazir bildirib ki, Özbəkistan azad edilən ərazilərdə məktəb inşa edib və digər ölkələrin fəaliyyətini də yüksək qiymətləndiririk. Mikayıl Cabbarov Azərbaycanın Mərkəzi Asiya ölkələri ilə ticarət dövriyyəsinin ötən il 3,6 dəfə artaraq 1,3 milyard dollara çatdığını da vurğulayıb. Bildirib ki, bu ilk ilin 10 ayında bu rəqəm 1,2 milyard dollar olub. Bu isə ötən ilin eyni dövrünə nisbətən 16% çoxdur. Azərbaycan SPEKA proqramı çərçivəsində ixracın həcminə görə də müsbət nəticələrə nail olub. Ötən ilin eyni dövrünə nisbətən bu ilin ilk 10 ayında Azərbaycanın proqram iştirakçısı